bizim məhcidlərimizə donu saxlayırlar. İndi biz də yeyə bilərik, amma heç eləmirik. İnsanlıq söhbətidir. 44 gün davam edən vətən müharibəsindən növbəti görüntülər yayımlanıb. Füzuli rayonu ərazisində düşmənin mövqelərini ələ keçirən əskərlərimiz erməni ordusunun özü üçün düzəltdiyi kilsədə onların atıb qaçdığı dini atributları videolentə alıblar. Rayonun Yanşaq kəndindəyik. Erməni kilsəsinə girmişik hal-hazırda. Kilsələrə bax, bizim məhcidlərimizə donu satırlar. İndi biz də yeyə bilərik, amma heç eləmirik. Müsəlmanlar hamı dininə hörmətlə yanaşır. Ona bir dənə onu da çək istəsə. Buranı da çək bir dənə. Məryəm qızı. Bir dənə bir dənə. Ehtiyatlı olun. Kitapları zadın hamısı. Öz dinlərin aidinə varsa hamısını atıb gediblər şərəfsizlər. Onlara bax, o parçalara bax. Onlar nədir, bax, onlar nə? Nə şey? Val olsun. Burada yazıb ki 35 manat borcum var. Mənə bağışla, bağışla. 2400. Bir dənə bu kitabları göstər görə. Kitabları göstər. Kitabları da göstər. Bir dənə bax. Kitab peyğəmbər. Nə var? Bunlar şəxsidir. Bir dənə bunu çək. Qulağa. Bir dənə bunu çək.